Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün belə bir mənzilimiz satışa çıxıb. Yəni, əla təklifdir. Münasib kvadratdır, münasib qiymətə satılır. Deməli, 16 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Birin ikiyə düzəlmədi, 59 kvadratdır. Hal-hazırda mənzilin dəhlizində belə bir dəhlizi var. Belə bir geniş dəhlizi var. Münasib qiymətə satılır, qazlı kupsalı mənzildir. Deməli, burada yerləşir dəhlizdən solda mənzilimizin mətbəxi. Gördünüz ki, gözəl zövqlə təmir olunub. Münasib qiymətə satılır. Burada yerləşir evimizin sanitar qovşağı. Bədərimiz genişdir. Burada yerləşir mənzilimizin bir otağı. Dolu parket. Gözəl zövqlə təmir olunub. Kombi xəttləri çəkilib, qazın sayğacı qoyulub. Bura mənzilimizin eyvanıdır. Deməli, binanın özü tam mərkəzdə yerləşir. Məktəb, bağça, bazar, park. Binanın yaxınlığındadır. Bir daha təkrar edirəm, mənzil yerləşir 8-ci mərtəbədə. 59 kvadratdan ibarətdir. Qiyməti 60.000 manat. Kupçalı mənzil. Və mənzilimizin ikinci otağı. Bura qonaq otağı kimi nəzərə tutulur. Belə bir gözəl zövqlə təmir olunub. Bu kvadratda mənzil demək var ki, mənzillər məhduddur. Binada 1-2 dənə mənzilimiz qalıb belə. Bir daha təşkil edirəm, kupçalı mənzildir, qiyməti 60.000 manat. Buraya lazıra cüzi endirimi olunacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmaq olun. Hələlik bu qədər.